Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərin mərkəzində, Heydər Parkının yanı, 3 otaqlı, çıxarışı əldə olan, ipotekaya yararlı belə gözəl bir mənzil çəkib təqdim edirik. Mənzilimiz 3 otaqlı, kupçası əldə olan bir mənzildir. 12 mərtəbəli binanın 4-cü mərtəbəsində. Təmir səviyyəsini görürsünüz. Burada əlavə sözə ehtiyac yoxdur. Necə deyərlər, insanın şəkli pola düşür. Və eyni ilə təmir yüksək səviyyədə dizaynla təmir olunub. 3 otaq kupçalı. Qiymət 147 min manat. Xırdalanın mərkəzi. Heydər Parkının düz yanında, Heydər Əliyev prospektinin kənarında. Təzə bazarın yanında. 2 nömrəli, 9 nömrəli, 1 nömrəli məktəblərin tən ortalığında yerləşir. Yerləşmə yeri çox əla bir yerdir. Qonaq otağının gözəlliyini görürsünüz. İri bir qonaq otağı var. Dizaynı bu şəkildə olunub. Qəşəng səliqəli, təmirli bir mənzildir. 3 otaq kupçalı bir mənzildir. 95 kvadratdır. Satış qiyməti 147 min manatdır. Bu hissələrdə döşəmə isti poldan ibarətdir. Mənzilin giriş hissəsidir. Daxil olduqda qapısını görürsünüz, qəşəng bahalı qapıdır. Sağ tərəfdə sanuzellərdir. Qeyd edim, sanuzelləri ayrı-ayrıdır. Səbirli şəkildə tələsmədən videonu sonacan izləyin. Bütün otaqların çəkilişi olacaq tam əla formada. Hamam otağı. Bu hissələr təbii ki, qeyd elədim, döşəmə isti poldan ibarətdir. Orta mərtəbədə yerləşir, 4-cü mərtəbədə. Yerləşmə yeri çox əla bir yerdir. Yəni bu binadan elə bil bu mənzili aldınsa, park ayağının altında, məktəb, bazar, təzə bazar, köhnə bazar, marşrut, nə desən binanın ətrafında yerləşir. Yerləşmə yeri çox əla bir yerdir. Qiymət də əladır. 147 min manata kupçalı, çıxarışlı, ipotekaya yararlı bir mənzildir. Bu bizim bir yataq otağı. Belə bir güzgülü dekordan istifadə olunub. Koridorun baş hissəsində gözəl göyçək bir dənə qara qız yığıblar bura. Gecə vaxtı qabağa çıxdın, dəli olursan da. Koridorun bu tərəfdən görünüşü və mətbəx, mətbəx də döşəmə istif oldu. Və mətbəxin burada sağ tərəfdə belə bir boş yeri var. Soyuducu üçün nəzərə alınıb, qəşəng səliqəli formada mebel yığırsınız, soyuducu içində yerləşdirirsiniz. Mətbəx genişdir. Qanuni üç otaqlı bir mənzildir. 95 kvadrat, 147 min manat. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Bu da mənzilimizin uşaq yataq otağı. Gördüyünüz kimi bütün hamısının pəncərəsi var. 12 mərtəbəli binanın 4-cü mərtəbəsi. Xırdalanın tam mərkəzində, Heydər Parkının yanında. Əlavə nəsə sual olarsa aşağıda əlaqə nömrəsi qeyd edəcəm. Zəng edib suallarınızı verə bilərsiniz. Kanalımıza abunə olub, videonu bəyənib bizi izləməyi unutmayın. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Bizdə satışda bundan başqa da hər büdcəyə mənzillər olur. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.